Hörmətli izləyicilərimiz, sizləri salamlayıram Suraxanı rayonu Dədə Qorqud qəsəbəsindən. İki ailənin yaşaya biləcəyi gözəl belə bir 2 mərtəbəli 5 sotda paket kupçalı həyət evimiz satışa dəyərli izləyicilərimiz. İki ailə rahat yaşaya bilər. Hal-hazırda bura bizim evimizin üz görünüşüdür. Məhəllə asfalt küçə, birbaşa asfalt küçədən üstündə yerləşir evimiz. Suraxanı rayonu Dədə Qorqud qəsəbəsində Ballı marketin yanında. Geniş həyəti var. İlk öncə həyətlə tanış edim sizləri, dəyərli izləyicilərimiz. Evin və torpağın çıxarışı var, kupçası var. Bura bağ hissəsidir. Birbaşa hasarın o üzü, o bir tərəfi asfalt yoldur. Evin arxa hissəsində keçə bilirsiniz, dörd bir yanında keçə bilirsiniz. 5 sotda 200 kvadrat kupçalı həyət evimiz çıxıb satışa, dəyərli izləyicilərimiz. Qaz, su, işıq, isitmə sistemi kombidir, mərkəzi kanalizasiya sistemidir. Birinci mərtəbənin kuxnası. İki ailə rahat yaşaya bilər, hörmətli izləyicilərimiz. Koridor sistemidir, bax belə bir koridor sistemidir. Solda detski yataq otağımız yerləşir. Deməli, hamam sanitar qovşağımız burada yerləşir. Və bir yataq otağımız burada yerləşir. Və sonuncu olaraq burada birinci mərtəbəmizdə geniş qonaq otağımız yerləşir. Arxa hissəsində gördüyünüz kimi spalninin biri olub, sadəcə olaraq orta açılıb. Bura bizim evimizin birinci mərtəbəsi, dəyərli izləyicilərimiz. 200 kvadratdan ibarətdir evimiz. Paket kupçadır. 5 sotda inşa olunub. Suraxanı rayonu Dədə Qorqud qəsəbəsi Ballı marketin tam yanında asfalt yolunun üstündə yerləşir. Qaz, su, işıq, isitmə sistemi kombidir, mərkəzi kanalizasiya sistemidir. Ev şəxsi tikili evdir. Ev yerdən 8-9 daş kürsülü yerləşir, hündür. Belə bir navesi var. Maşını rahat saxlamaq üçün qapını açdın, rahat saldın maşını həyətə. Qalxırıq evin içinə, ikinci mərtəbə ilə tanış edirəm, dəyərli izləyicilərimiz. Marşrut tam evin qarşısından keçir. Tanıyanlar tanıyor bu ərazini, Ballı marketin yanı. Burada da bizim ikinci mərtəbəmiz koridor sistemidir. Sağda geniş böyüklüyündə qonaq otağımız yerləşir. Bu evimizin ikinci qonaq otağıdır. Bir qonaq otağımız aşağıda, bir qonaq otağımız yuxarıda. Solda genişliyində kuxnamız. Kuxna mebeli yenidir. İkinci mərtəbənin ümumi sanitar qovşağı. İkinci mərtəbədə sanitar qovşağı var. Birinci mərtəbədə sanitar qovşağı var. Və birinci mərtəbədə hamam sanitar qovşaq, kuxna. Və bir spalnimiz burada yerləşir. Ev 200 kvadratdan ibarətdir. 5 sotda paket kupça. Evin də torpağında kupçası var. Bir böyük geniş, burada isə yataq otağımız yerləşir. Hörmətli izləyicilər, ev yerləşir Suraxanı rayonu Dədə Qorqud qəsəbəsində, asfalt küçədə 5 sotda 200 kvadrat kupçalı. Ballı marketin tam yaxınlığında. Evin start qiyməti ev sahibi tərəfindən 170 min manata deyilir. Real alıcı gəlsə inşallah qiymətdə razılaşma olacaq. Dövlət ipotekasının tam yararlıdır. Zənglərinizi gözləyin inşallah, səhifəmizə abunə olmağı unutmayın. Çox sağ olun diqqətinizə görə.